Nəzməddin Sadıqov İlham Əsəni Bakı ilə əlaqə saxlamaq üçün qərargaha göndərdi. İlham Əsən geri qaydanda Nəzməddin Sadıqovun əsgərləri götürüb qaçdığını gördü. İlham Əsən Kəlbəcəri ən son 5-6 nəfər döyüşçü ilə qalan mülk əhalini çıxardaraq tərk etmək məcburiyyətində qaldı. Azərbaycanlı jurnalist və dokumentalist Laçın Məmişovun Mühacirən layihəsi çərçivəsində növbəti filminin təqdimatı keçirilib. Oktyabrın 8-də İsveçrənin Berin şəhərində başlayan mərasimdə layihənin ikinci filminin təqdimatı olub. İki hissəli tarixi sənədli filmin Kəlbəcər düyünü adlanan birinci hissəsində əsasən 1993-cü ildə Kəlbəcərin işğalı ətrafında baş verən siyasi olaylardan, Böyük Oyun adlı ikinci hissəsində isə daha çox Heydər Əliyevin hakimiyyətə gəlməsi üçün yaradılan zəmin və siyasi spekulyasiyalardan bəhs edilir. Gecə gələn sirli qonaqların ardınca Əbülfəz Elçibəy sakitcə, heç kimə heç bir aydınlıq gətirmədən Binə havalimanına yola düşdü. Prezident təyyarəsi havaya qalxdı. Təyyarənin göyərtəsində Elçibəy cənablar oturmuşdu. Bakıdan havaya qalxan təyyarə Naxçıvana indi. Oradan da doğulduğu Çələki kəndinə. Bu çələklərin qurbanı olan... Filmin əsas qəhrəmanı Kəlbəcərin özü müdafiə batalyonunun yaradıcısı, hazırda Almanya'da yaşayan siyasi mühacir İlham Həsəndir. Film boyu qəhrəmanın da iştirakçısı və şahidi olduğu hadisələr və bu olayların onun şəxsi, eləcə də ölkənin həyatına göstərdiyi təsirlərdən danışılır. Dur, niyə duruşan? Atəfədə... Təqdimatda İsveçrəli qonaqlarla yanaşı, burada yaşayan Azərbaycanlı siyasi mühacirlər də iştirak ediblər. Tanınmış jurnalist Rauf Mirqədirov bildirir ki, filmdə siyasi hadisələrin kifayət qədər dərin təhlili aparılıb. Bu ilə biz son vaxtlar çox az qarşılaşırıq, sən tarixi hadisələri dərindən təhlil etməyi, dərindən onların ağrılı nöqtələrini üzə çıxarmağı bir sıra hallarda bacarmır, bir sıra hallarda qorxu bizim jurnalistlər və s. Burada hər halda bu səddi açmaq cəhdi var. İkincisi, bizə yeni demək istəyirəm, kifayət qədər yüksək peşəkar səviyyədə çəkilmiş bildir. Müəllif Laçın Məmişov üzərində 3 ildən artıqdır ki, işlədiyi filmin ölkə ictimaiyyəti tərəfindən bir mənalı qarşılanmayacağını düşünür. Qarabağ və onun ətrafındakı rayonlarda bizim xalqımızın, millətimizin başına gətirilən faciələr, ümumilikdə bütün o yaşananlar və o cümlədən Gəncə qiyamı qabaqcadan əlbir olmuş bir dəstənin törətdiyi bir xalqımıza, millətimizə qarşı törətdiyi bir cinayətdir. Və mən elə hesab edirəm ki, necə ola bilir ki, Thomas Duval Azərbaycan haqqında Qarabağ kitabını yazır, Amerikan Thomas Goltz Qarabağ gündəliyi kitabını yazır. Amma həmin hadisələrin iştirakçıları olmuş siyasətçilər bugünə kimi bu haqda bir kəlmə də olsun açıqlama verib aydınlıq gətirmək istəmirlər. Hamısı susurlar. Böyük əksəriyyətində susmağı ondan xəbər verir ki, iştirakçılıq özü də məsuliyyət yaradır və onlar bu məsuliyyətlərin dərk elədikləri üçün bu mövzu ətrafında ümumiyyətlə danışmaq, şərh eləmək istəmirlər və bu filmdə də mən müəyyən qədər bu məsələlərə aydınlıq gətirməyə çalışdım. Он будет лидером, он будет лидером независимого азербайджанского народа. Я этого верю. Uzun illərdir ki, Müsavat Partiyasının fəal üzvlərindən biri olan Hacı Hacılı isə filmin birinci hissəsinin Qarabağ müharibəsi haqqında kifayət qədər real bir mənzərə yaratdığını deyir. O hadisələrə bir ev tutursa oldu. Sanki dünən yaşamış kimi göstərildi. İkincisi, filmdə çalışılıb ki, səbəb nəticə əlaqələri ortaya qoysun və müəyyən qədər buna nail olsun. Milli qəhrəman Çingiz Mustafayevin xatirəsinə həsr olunur. Filmdə ümumilikdə 1988-ci ildən başlayan xalq hərəkatı, 20 yanvar faciəsi, Qarakənd terroru və ən nəhayəti Qarabağ müharibəsi Kəlbəcər və Laçın işğalının ardınca Gəncədə baş verən qiyam və hakimiyyətin Heydər Əliyevə ötürülməsindən söhbət açılır. İki hissəli filmin ümumi xronometrajı 171 dəqiqədir. Müəllif filmin bu ilin sonuna kimi yayımlanacağını bildirib.